Sufilərdə ən böyük söhbət nədir? Onlar danışanda cəmaata görə danışırlar. Onlar danışanda, yəni, sən ona sual verirsən, o sənə elə cavab verir ki, sual verən səndən razı qalsın. Məqsəd budur. Öz qulağımla elə şeylər eşitmişəm onların təsəllü professor, doktor olanlarından. Gəlib, məsələn, biri deyir ki, hoca, filan kəslər deyir ki, çalğı haramdır. Buxarda, Müslimdə olan filan-filan dəlillərə əsasən. Profesör doktorun verdiyi cavabı var. Ha, deyir, nə oldu ki, onda İslamda nə hal aldı? İstəhsə elə. Bu da bunun cavabı, elmi cavabı. O, burada iki nənə alimin adını gətirib, səhiyyət deyir. Səhiyyət. Yox, yox, harun ya, şəriyyətdən konkret deyir. Konkret, yəni, ilahiyyat fakültəsi üzrə, yəni, ilahiyyatçılıq üzrə doktordan deyirəm, məsələn. Bugün belə deyək də, Azərbaycanda bəlkə də ən böyük yəni elm sahibi olanlardır öz istərində. Deyir, onda deyir, İslamda da nə halal deyə, hər şey haramdırsa. Bunun cavabına bax. Və ona görə, məsələn, bəzən suallar çıxır ki, bu tarixdə ki, hədislər uydurulub Allah Rasulunun adına, hansı ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, mən kəzəbə aleyyə müxəmmədən fəliyyətəbəvvə müqəadəhu minənlər. Kim mənim adıma yalan bir hədis uydursa, yerini cəhənnəmdə hazırlasın. Və hədis mütəvatir hədisdir, yüzə yaxın sahabi nəql edib. Və hədis uyduran, tarixdə hədis uydurma hərəkatını başladan əsas tayfa sufi vaizlər olur. Xatiblər ki, deyirlər vaiz, yəni vəz edənlər. O sufi vəzçilər səbəb olub ki, tarixdə Allah Rasulun adına hədislər uydurur. Çünki onlar vəzləyəndə cəmaata bir dənə məqsədləri var idi. Kütləni ələ almaq. Nəyin bahasını olursa olsun, hətta hədis uydursalar belə. Ona görə onlar deyirlər ki, dəvət naminə olar. Yalan danışmaq, hətta Allah Rasulun adına. Məqsəd kütləni ələ almaqdır. Yəni, nə dedik o yox. Məsələn, bugün hətta qardaşların da çoxsunun dinlədiyi məsələn, fakt əqidəsi bu adam sufidir. İstir Timurtaş olsun, istir qeyrisi olsun. Bu insan ola bilər, ümumən emosiyana danışır. Məsələn, biraz ola bilər, haradasa sənin imanını bəlkə də cuşa gətirir. Ümumi çıxışdır. Problem ondadır ki, məsələn, sənin şəri cəhətdən elmin yoxdursa, onu bir saat dinləyirsən. Bir saatin içərisində, çox demirəm, üç dənə yerdə öz əqidəsindən bir şey bıraxsa, bir dənə dərsdə 3, 10 dənə dərsdə 30 dənə şey eləyir. Özə 20-ci dərsdə sən əqidəndən əsər alamət qalmadı səndə. Çünki damla-damla olur bu məsələlər. Və o adam danışır Abdurrahman adının fəzilətindən. Danışır Abdurrahman adı, səhi hədisdir ki, Allah Azza və Cəlləyə ən sevimli gələn adlardandır. Danışır, danışır, indi qızıb, emosiya, Qadirdir, Ömər ibn Xattabın 6 oğlu var idi, 6-sın da adı Abdurrahman idi. Allahu Akbar. Emosiyana danışdı, sözdə didik etdi. Yetər ki, dinləyən adam, indi biz güldük. Amma orada dinləyənlər bir sənin reaksiyalar nə olur? Subhanallahil azim, Ömər ibn Xattabın 6 oğlu, 6-sı da Abdurrahman. Yalan deyə? Tarixdə heç belə şey rast gəlinməz ki, insan altı oğlu olsun, altısını da eyni adı qoyasan. İndi Abdurrahman adının fəzilətidir, deyib haradan gəlib, adam da təəccüblənir. Yəni, bir dənə məqsəd olur ki, kütləyə ələ alsın, nəyin bahasını olur olsun. Ona görə, sələfləri heç vaxt bəyənmirlər. Ona görə, axı, bu sufilər dəvət ki var, Allahın izni ilə, heç nə demirəm, o sufilər özləri var, ha, onların elmləri, məsələn, ümumi kütlənin elmi nəyin üzərindədir? Hocam mənə belə dedi. Və salam. Hocam mənə belə dedi, qutardı. Onun elmi bunun üzərindədir. Hər hansı bir sufi bunu atsın qırağa. Çox demirəm, iki gün elmə vaxt ayırsa, o kifayət eləyəcək onun tövbəsinə. Onlarda bir dənə problem odur ki, hocam mənə belə deyir. Hətta elə sufilər var ki, məsələn, Türkiyədə hansı gözlərini övliya deyirlər. Məsələn, Musa Nuri Topbaş, Osman Nuri Topbaşın atası. Hətta öz tələbələrinə qadağan eləmişdi,
Quran tərcüməsini oxumağa. Təsəvvürlə oturmusan, müridlərindir, bu da şeyxdir, qadağan eləyir ki, Quran tərcüməsi oxumağı sizə haram edirəm. Sən necə Allah Azəvə Cəllənin vacib etdiyini haram edirsən? Niyə? Bəs nəyə niyə? Gəl məndən soruş. Mənim öz başıma gəlib, mən sələfi olmamışdan qabaq zır sufi olmuşam, o da müsibətindən. Məsələn, mən indi axı, suflərin özlərinə deyirəm. Mən indi sufləri görəndə, mən açıq deyirəm, onlara gülməyim gəlir. Yəni, ən azından elmi cəhətdən. Məsələn, indi hansı sufin evində, məsələn, 3 cilt kitab ola. Təsəllüm, mənim kitabım var idi ki, 13 cilt. Yığırdım hamısını beynimə. Nə var idi? Və nə qədər o vaxt, hələ mən sufi olanda qardaşlarla söhbət edirdim. Gəncliyə yardım fondunda. Heç birinə heç nə alınmırdı. O qədər oturuşmuşdum ki, yəni, belə deyim də, oxuyurdum. Hələ o vaxtı hənəfi olanda müəllimlərimdən, türk hocalardan birinə, deməli, bir dəfə əlimə bir dənə məqalə düşüb çarşaf haqda. Hələ adı da belə idi, çarşaf. Yəni, niqab haqda. Hicab yox, niqab. Amma məndə belə bir şey var idi. Sünnətə tabiçilik hərsiliyi var idi. Yəni, hətta, məsələn, hocam mənəsə desəydi, onu götürsəydimsə, sünnədə onun əksini görəndə, o daima mənim ismi yiyirdi. Elə bu sünnətə tabiçilik məni apardı sələfliyə. Və məni belə müstəqil demək olar heç kəs dəvət eləməyib. Düzdə, əlhamdülillə, səbəb olanlar olub, amma müstəqil belə adam olmuyub. Demək olar ki, kitablar səbəb olub. Girmişəm kitabxanaya, araşdırmışam. Ən birinci araşdırdığım kitab da Həsən Ən-Nədvini İbn Teymiyyə rəhməhullahın həyatını dair yazdığı kitab. Bilirdim ki, əvvəl, belə bilirdim ki, bu Vahabilərin atasıdır. Görün bu kimdir? Gördüm ki, o kişiymiş ki bu. Və belə-belə Hənəfi məzhəbində dərinləşə-dərinləşə oldum sələfi. Hənəfi məzhəbində kim dərinləşə olacaq sələfi? Gətirmişəm bu risaləni. Risalədə Quran ayələri, o ayələrin sahabə və tabinlərlə təfsirləri və bir də hədislər. Niqab haqda, bir də qara geyimin fəziləti qadın üçün. Götürdüm, gördüm ki, oca, bir dənə buna baxardı usta, maraqlı bir şeydir. O da baxdı, bir iki dənə hədisi oxudu, böyle atdı yerə ki, apar bunu tulla, bu kim yazıb, bu nədir, bu İslamdır, filan peşmükən, böyle başladı təhqirləməyə. İnsan Türkiyədə ən böyük, o vaxtında ən azından özünün dediyinə görə, ən böyük 4 məsciddən birinin imamıdır. Təsəvvürlə. Yəni, sünnətə qarşı belə bir münasibət var idi. Olur hənəfi məzəhəmində, yoxsa? Əqidə hənəfi deyil, yox. Amma deyilək ki, yox olar. Yox, əqidə hənəfi deyil. Çünki, məsələn, sən bir hənəfiyə yaxınlaşsan, desən ki, məzhəbin nədir, sənə cavab belə olacaq. Məsələn, elmli bir hənəfinin sənə cavab belə olacaq. Mən fiqihdə hənəfiyəm, əqidədə maturidiyəm, mənhəzdə də, təriqətdə də naqşibəndiyəm. Yəni, hənəfili, üstəqəl, naqşibəndili, üstəqəl maturidili bərabərdir kompot. Labirintdir. Heç nə. Və çox qəribədir. Məsələn, Abu Hanifənin etiqada dair yazdığı kitab var. Məsələn, Əl-Vasiyyə, Fikul Əkbər, Fikul Əbsad. O kitab sələfin etiqadına dair yazılmış ən birinci kitablardandır. Abu Hanifə yazıb. Sələfin etiqadıdır. Bu gündə həmin kitabı götürüb sufilərin qabağına qoyursan, deyir ki, əgər bu Abu Hanifənin kitabıdırsa, yəni Abu Hanifənin etiqadı bu olubsa, bu etiqadı rədd edirəm. Və etiqadını rədd etdiyi Abu Hanifəni fiqihdə təqlid edir, müsibət. Yəni, mən qardaşı etiqadını batıl sayıram, amma onu özümə imam bilirəm. Fikri məsələlərdə. Ziddiyyətə bax, belə bir hala düşüblər. Və indiki vəziyyət lap betərdir. İndi Türkiyədə, yəni nəinki Türkiyədə, qardaş, dünyada elə bir, belə bir proses gedir. Və bəzən eşləndə ki, qardaşlar o adamları dinləyirlər, o cür adamları. Adam təəccüblənir. Məsələn, qədəri inkar edən birini sən necə dinləyə bilərsən? Bir dənə bu kifayət deyə. O, əxi,
necə danışır danışsın, istəyir nə ilə danışır danışsın, istəyir İbn Teymiyyə rahmehullah imam desin, rahmehullah desin, bəzilərini bu çaşdırır. Qardaş, məsələn, mən bura gətirərdim bir dənə kitab, 600-700 səhifəli kitabdır. Kitabın adı İmam İbn Teymiyyə rahmehullah. Müəllif İbn Teymiyyə imam görürüz üçün. Yazan Muhammed Abu Zahra. Misirin, Ələsarın şeyxi, Əşari. Sərəfi deyil. Baxma ki, İbn Teymiyyənin elminə heyrandır və deyir ki, imamdır. Bu, ümmətin imamlarındandır. Amma sələfi deyil. Hürmət edir, bəli, adildir çünki. O demək deyil ki, indi sən bu sözünə görə deyəsən ki, bu sələfidir. Bir insan çıxıb deyib ki, İbn Teymiyyə rahmehullah qardaş olub ona aşiqi. Qədəri inkar deyir. İbn Ömər necə deyir? O kəs ki, qədəri inkar etdiyi müddətcə heç bir əməli Allaha yüksəlməz. O şəxsin heç bir əməli Allaha yüksəlmir. Qədəri inkarından tövbə etmədikcə. Hələ başqa müsibətlər demirəm. Türkiyədə dəhşət hərəkətlər gedir indi. Məsələn, indi şey çıxarıblar ki, əhəd hədis etiqadi məsələlərdə hüccət deyil. Etiqadi məsələlərdə hüccət deyil, yalnız mütəvatir hədis. Və ona görə İsa aleyhissalamın nuzulunu, Məhdi hədislərini hamısını başlayıblar inkarləməyə. Və onların başçıları var Azərbaycanda, birinə Göyçayda söhbət elədim. Baxıram, insanı yetişdirib göndərib, göndəriblər bura. Əməlli başda dəvət edir. Və bir şübhələr, bir fikirlər yığıb beyinlə. Hamısı batil. Və bütün şübhələrini darmadağın eləmək üçün ona bir dənə söz deyirdim. Məsələn, deyir ki, əhəd hədis etiqadi məsələlərdə hüccət deyil. Və ona görə Mehdi barədə hədislər ki, əhəd deyib, baxma ki, mutabatirdir. Hələm qəbul eləsək ki, xabar ruvahiddir. Deyir, ona görə hüccət deyil. Qadib deyirəm ki, yaxşı. Bu 14 əsrlik zaman ki, Allah Rasulundan bu yana. Sən bu dediyi kim deyib? Bir dənə barmaqlı qatdala. Deyir, bilmirəm. Deyirəm, Allah sənə hidayət versin. 14 əsr keçib, ortaya bir fikir çıxıb. Bu bidətdir, bidət deyil. Yəni, 14 əsrdən sonra çıxan bir fikir. Sən bu sözü deyən, yəni belə deyək də, xəbərul vahid, etiqad məsələlərində hüccət deyil deyən, Şafi öz zamanında bunu deyənlərin gözünü çıxarırdı. Ged Ər-Risalə kitabına bax. Onlarla necə savaşırdı? Bu sözü deyən adam deyir ki, mən Şafiyəm. Şafi məsəbindəyəm. Müsübət. Və deyir, Şafi mənim imamımdır. Şafi öz zamanında bu fikirdə olan gözünü çıxardı. Çünki bu insan Şafinin usulundan xəbəri yoxdur. Şafinin etiqadını da bilmir. Şafin tanımır kimdir. Bu insan deyir, mən Şafi məsəbindəyəm. İmam Şafi rahmallaha görə ölülər üçün Quran oxumaq bidətdir. Bu insan ölüləri Quran oxuyur. Öz imamına görə bu bidətçidir. Deyir ki, mən hənəfiyəm. Hənəfi məzhəbinə görə, vallahi gedin hənəfi məzhəbinin bütün fiqi kitablarını açın. Məsələn, İbn-i Abidin Raddül Muxtarından götürün, İbn-i Hümam, Mərqinani, Muhammed Şeyban, Əbu Yusuf kimin kitablarını istəyirsiniz? Baxın, Bəhrur Raiqdan tutmuş, hansı kitabı istəyirsiniz? Hənəfi məzhəbi. Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmin doğum günü ki var, Məvlud, Hənəfi məzhəbində icma ilə bidətdir. Özlən necə bidət? Qulatı rafislərin bidəti. Ged as İbn Abidin kitabını. Deyir ki, Məvlud qulatı rafislərin Fatimi dövlətində, Misirdə ortaya çıxartdıqları bidətdir. Əhlüsün naval cəma möminlər bu şiə bidətindən uzaq durmalıdır. Bugün özünə hənəfi deyən bir məscid tapa bilməzsən ki, orada Allah Rasulünün mövlidi qeyd edilməsin. Özünə və icma ilə bu hənəfi məsələmində bidətdir. Şirə versən, heç fikri yöndən də düzəməli təqlid yoxdur. Hənəfi məsəbinə görə, Şafi məsəbinə görə, Məliki məsəbinə görə saqqaldan götürmək haramdır. Bir də İmam Əhməd deyib ki, bir tutumdan oyuna götürə bilərsən. Abu Hanifəyə görə haramdır. Şafiyə görə də İmam Əhmədə, İmam Məlikə də görə. Hətta üstündən azaltmaq. Təsəvvürlə, bugün hənəfi hocaların adam üzünə baxa bilmir. Girmə hənəfi məsəbinə gedirəm. Hənəfi məsəbinə görə dərinə geçsək belə, o imamın arxasına namaz qılınmaz. Hansı ki, o imam durur. Hənəfi məsəbində o qədər məsələlər var. Sərtdir. Bugün
özünə mən hənəfiyəm deyə məsəbi elə bəsit günə salıb. Hənəfi məsəbinə görə ritm niyyəti ilə taxtaya bir iki dəfə istima vurmaq musiqi hökmündədir və haramdır. Bu cür sərt olublar. Ritm niyyəti ilə taxtaya bir iki dəfə vurmağı musiqi görür və deyib haramdır. Amma bugün hənəfi məsələnə bax. Dəhşət problemlər var. Yəni, bilsən nədir? Bugün yəni, nə sünnətə düzgün bir tabiçilik var, nə də ki, məsəbə. Problem bundadır. Məsəbə də düzgün tabiçilik yoxdur. Məsələn, bugün hənəfilər gözəl bidət üçün Ömər ibn Xattabın təravih namazı barəsində dediyi sözü dəlil gətirirlər. Abu Hanifə bu hənəfi kitablarındadır. Tələbəsi Abu Yusufə nə deyir? Deyir, kim Ömər ibn Xattabın bu sözünü bidətül həsənəyə, gözəl bidətə dəlil gətirsə, o cahildir. Sən Abu Hanifəyə görə cahilsən. Problem odur ki, öz kitablarını oxumurlar. Onlar oxuyurlar nələri? Bugün müasir hənəfi doktorlar ki var, ilahiyyət fakültələrində doktordur, müəllimdir, onların yazdığı ilmihal deyirlər ha. O ilmihalları oxuyurlar, dəlilsiz, zatsız. Onlar hənəfi məzhəbinə girmirlər. Yəni, hənəfi məzhəbinin mənbə kitabları ki var, o kitabları girmirlər. O kitabları girsələr, özləri dəhşətə gələrlər. Məsələn, məzhəblərindən xəbərləri yoxdur, hətta öz məzhəblərindən. Deyəndə ki, məsələn, İbni Abidinin, Raddul, məsələn, İbni Abidinin Raddul Muxtarı hənəfi məzhəbinə görə bilsən. Belə demək, biraz caizdirsə, elə bil ki, Qurandan sonra, hədis olaraq Buxarıdan sonra üçüncü kitab. Təsəvvür edirsən, bu nə deməkdir? Hənəfi məzhəbində elə bil ki, şəriətdə üçüncü kitab İbni Abidinin Raddul Muxtarı. Deyəndə ki, bu məsələ ordadır. Deyir, nə danışırsan? Yəni, orada olsa məzhəb getdi ki, əldə. Halbuki məzhəbin özü deyir, əldən gedməyib, sən əldən çıxmışsan. Məzhəb yerindədir, məzhəbin özü. Qardaş, Türkiyə bu dəqiqə, Türkiyə bu dəqiqə, bir dənə meydandır. Meydandır. At çapmaq istəyən, gedir o meydana. Heç bir də dəvli qoy qıraxa. Türkiyədə bu dəqiqə özünü sələfə nisbət edən 50 min adam varsa, 50 mində fikir var. Hələ bir də dəlini qoy qırağa. Yəni, mən sələfiyəm deyən 50 min adam varsa, 50 min fikir var. Hələ başqalarından danışmıram. Müsibətdir. Yəni, Atatürkdən bu yana Türkiyədə əcaib bir forma yaranıb. Hənəfiliyi də türkləşdiriblər. Adi Quran oxumaqlarına bax. Yəni, yaxşı, bunun ki, Quranın məzhəbi adiyyəti yoxdur. Ərəb dilində ü və ki hərfi yoxdur, qardaş. Sən bunu məzhəbin harasına sıxışdıracaqsan? Məsələn, bugün Türk mədrəsələrində, yəni biz özümüz də Şəkdə oxumuşuq. Mən də Türk hocalarından dərs almışam, Şəkiyə gedəndə hənəfiyəm. Elə ən birinci dərsi oturdum, və qalü künü, eləyən ki, müəllim dedi, saxla. Neynirsən, sən buna çox qabağa gedə bilən deyilsən. Bunu deyən mənə hənəfidir. Necə? Və qalü künü. Niyə? Məqsədə bax, ha. Məqsəd başqa şeydir, dünyalıqdır. Deyir, Sama deyir, yarışlara çıxanda, hafizli yarışlarına. Və qalü künü deyib, biyabır eləyərsən bizi. Çünki ərəblərin qabağına çıxacaqsan axı. Misirlinin, Saudiyadan gələn, ya Küveytdən gələn qarilərin qabağında ü eləsən, kişi eləsən, elə sürdüyün adam vurub atacaqlar səni yerə. Bunun xətrinə o yığışdırılır, məhz hafizli mədrəsələrində. Allah üçün yox. Bax, belə müsibətlər var. Hələ birinci dəstən dedi ki, yığışdır bunları. Ha, çox qabağa gedə bilməzsən. Elə bir orada türkləşdiriblər. İslamı türeski bir variantı salıb. Bir də onlar əsas şey o kanyoku olanın şeydir, yəni belə əxlaq. Əxlaq həmişə onlar görsə bilər belə də. Qardaş, həmişə bunu demişəm. Əxlaq birinci Allah və Rasuluna qarşı olmaq lazımdır. Ən böyük haq Allahın haqqıdır. Ona görə Allah Azza və Kəllə Quranda şirki ləzulmun azim, ən əzəmətli şirk. Yəni, şirki ən əzəmətli zülm adlandırır. Çünki ən böyük haqq Allah Azza və Kəllənin haqqı da o da tohiddir. Və ondan sonra Allah Rasulunun haqqı o da ittibadır, sünnətə tabiçilik. Hansı ki, bu dinin əsasıdır. Lə iləhə illallahın səndən tələbi nədir? Tohid. Muhammedun Rasulullahın səndən tələbi nədir? Sünnətə tabiçilik. Düzdürmü? Sən bu iki məsələdə ədəb sahibi deyilsən sən. Yəni, belə deyək də, Allah və Rasuluna qarşı hələm düzgün ədəb qura bilməmsən sən, hansı ki bu tohid və sünnətə tabiçiliyin olur. Sən başqa şeydən danışma. Mən də çox görmüşəm. Qardaşlar, vallahi mən bu şeylər bilsən niyə belə rahat danışıram?
Çünki bunu yaşamışam. Elə bil ki, indi bu dəqiqə hənəflər, bəlkə o psixologiya var, ha. Onlar məsələlərə hansı baxışlarla baxırlar, ha. O psixologiya mən yaşamışam deyə, mən bilirəm indi onlar nələr keçirirlər. O ədəb, o əxlaq, o məsələlər var, ha. O gecə namazları, o müsübətlər. O bizdə də var idi. Özü az qalmışdı ki, uçurdu. Amma gördüm ki, uçmaqına cəhənnəmdən başqa o marşrut sənsiyyəni aparmır. Axı, mən, qardaş, sələfi olanda bildim ki, qəlb necə açılır. Mən öz-özümə düşünürdüm ki, mən niyə görə sufi olanda, təsəffüf kitablarını oxuyanda, o gecə ibadətləri, o əməllər, o filanlar, o peş... Mənə evdə valideynlərim deyirdi ki, yolda gecəndə biraz başımı qaldır da yuxarı. O cür vəziyyətə düşmüşdüm. Amma qəlb açılmamışdı. Qəlbdə bir rahatlıq, bir imanın şirinliyi deyiləcək şey yox idi. O sinənin genişliyi olur, zahir nə yox, mənəvi cəhətdən. Mən sələfi olanda bildim ki, o qəlbdəki genişliyi nə olan şeydir. Və mən, əxi, üzr istəyirəm, namazda ilk dəfə xuşunu harada durdum. Bilirsiniz, təsəvvürlə ki, gecə namazlarına həmişə qalxan, sufi elə bil ki, bu təriqəti yolu ilə namazda xuşu əldə eləmək istəyən və illərlə buna çalışan adam əsr xuşunu harada tapdı. Əxi, o zaman ki, Allahu Akbar dedim ilk dəfə, əllərimi qaldırdım çin səviyyəsində və əllərimi bağladım sinədə və rüquya gedəndə ki, əllərimi qaldırdım. Əxi, onda mənə bir dən xuşu gəldi. Allahu Akbar. Hələm indiyənəcən o ilk dəfə qıldığım o namazın ləzzətini duymamışam. Yəni, sünnətə tabiçiliyinə o namazı qılanda bir dən mənə ləzzət gəldi. Yəni, hansı ki, o sən dilə gətirə bilməzsin. Və bu imanın şirinliyidir. Və şəriyyətin səndən tələbi budur. Sufilikdə nə bilirsiniz? Boş-boş xəyallar. Boş-boş arzular, xəyallar. Praktikada bir əməl yoxdur. Heç nə. Mən o... bir dəstənin birində demişdim. Təsəvvürlə ki, şeyx buna deyir ki, evlənmə. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, imkanı olan evlənsin. Bu deyir, evlənmə. Bu yazıq insan 40 yaşı var, hələ özlüyə olmaq arzusundadır deyə evlənmir. Fikir ver. Və qayıdır deyir ki, 50 dərəcə çöldə istidir. Sərun su içməyi sənə qadağan deyirəm. İstiliyi 20-10 dərəcə olan, yəni isti su iç. İlıq su iç. 50 dərəcə istisə də ilıq su içir. Bu insan, sən bu elədin xəstə. Aydındır. Belə bir insan üçün, yəni, da, insan psixoloji cəhətdən də pozulacaq. Belə başqa şeylər də. Ona qora o sufilərdə var. Deyirlər ki, məsələn, filan sufi şeyxi belə-belə deyib. Məsələn, Yunus Əmrə deyir. Deyir ki, bir şeirlərin birini deyir. Xulasa deyir, bilmirəm deyir, Rəbb mənəm, yoxsa mükəlləf odur. Mükəlləf, yəni ki, qul biz mükəlləfi. Yəni, Allahdır mükəlləf, yoxsa mən rəb. O da ağa, yoxsa mən qul. Buna indi, və s. başqa sözlərdir həmçinin. Buna indi bəhanə gətirəndə nə deyirlər? Deyirlər ki, şeyx zikirləyəndə düşüb transa və o ab-ı havada onun dilindən belə kəlmələr çıxıb. Maşallah, nə yaxşı transdır, şeytana qulluq eləyir. Hələ transa düşən sufi şeyxindən düzəməlli kəlmə çıxmıyır. Transa düşən bütün sufi şeyxlərindən çıxan kəlmələr küfürdür. Məsələn, Bəyazid Bistami düşür transa, yaxşı nə deyir? Deyir ki, mən əbamın içərisindəkindən başqasına səcdə etmirəm, yəni özümə səcdə edirəm. Hələm indiyənəcə transa düşən sufi şeyxindən düzəməlli kəlmə çıxmıyır. Aydın da məsələ. Vəhdətül vücudun əngiləsini ortaya sallırlar hər tərəfdən. Hələ əsas budur, yəni suflidə vəhdətül vücud, sonra bəziləri gətirdi vəhdətül şuhud. Bidəti bidət nə dəyişdilər? Düzdür, vəhdətül şuhud ondan biraz babatdır. Mən özüm hətta evə təsəffüf kitabları gətirirdim, gedirdim gəncliyə yardım fonuna, gətirirdim. Qardaşım deyirdi ki, bu nə kitabdır, nə barədədir? Deyirdim, sən girən kol deyil də bu. O da namaz qılır. Məndən də böyüdür. Özüm də başa sala bilmirəm axı nədir. Deyirəm, bu başqa bir aləm. Deyir, bildiyi nədəndir. Özüm də bilmirəm buna nə deyir.
Deyirəm, nə isə də başqa bir aləmdir. Gələ bunu yaşayasan. Çünki özüm də oxuyanda bir şey başa çıxarmırdım ki, bunun məqsəd nədir burada? Ha, burada girirdin azmağa da. Əxil, sonunda siz istəyirəmdir ki, nəsə belə düzgün yolda deyiləm. Axı, biz sinə sədir. Fikirlərim də başqa cürdür. Sözümü anlaya bilmirəm. Allah kiməsə anlada da bilmirəm. Biz sinəməliydik. Qayıf edir. Nəinki onlar, məsələn, bizə görə, tutaq ki, Allah Rasulunun zövcəsini söymək müsibətdir. Abbaqır və Ömər'i söymək fəlakətdir. Bir insana görə də həyətindəki itinə Abbaqır adı qoymaq, taharətxanaya da Ömərxana deməyə adı bir şeydir. Və alimlərindən biri yazır ki, Abubakır və Ömər'i, xüsusən də Ömər'i, lənətləməyin ən gözəl yolu ayaq yolunda lənətləməkdir. Bu hansı alimlər deyir? Adı, yəni, yanında deyil. Yox, Rafsi. Ayaq yolunda. Yəni, deyirsən ki, Allahım, hətta Allahın adını çəkirsən orada. Ki, nə var, nə var, Ömərə lənət ilə. Yəni, bunu bilsə niyə görə deyirəm? Bu insan artıq xəstədir. Yəni, bizə görə bu fəlakətdir. Ona görə isə bu cənnətdir. Nikəlini müqayisə elə. Gör, bu insan boynuna şeytan minib bunu çapır, istədiyi kimi, istədiyi yerə aparır ya, yox. Şəxsən məni açan əsas nə oldu? İbn Teymiyyə Rəhməhullahın həyatı. Həsən Nədvinin yazdığı kitab idi. Yəni, ən birinci başlanğıc bu oldu. Sonra oxuduğum kitablar hənəfi kitabları idi. Məsələn, bir kitab var Halil Güvəncin, Günümüzün fətvaları. İki ciltli kitabdır, Gənclik Yardım Fondunda var. Hər bir hənəfiyə məsləhət görürəm, o kitabı oxusun. Bugün hənəflərin cümə, adi namazlar və s. bidətləri ki var, o bidətlərin bütün yaranma səbəblərini tarix nə gətirir? Və çoxsu da Osmanlı xilafəti zamanında bu bidətlər ki var, bugün hənəfi məsləhətlərində gördüyümüz bidətlər, çoxsu Osmanlıların zamanında olur. Ondan qabaq olmuyor. Yaxud, bir dəftərdən biraz danışardım, məsəl üçün, bəlkə də kimisə gözünə dəyib görə bilmirin kimsə. Məsələn, Allah Rasulunun zamanında müəzzinin işi nə idi? Azan və iqamə. Bugün sufi bir müəzzinin işi çoxdur. İmamdan çox yük ona düşür. Azan, iqamə, namazdan da sonra bütün zikirləri səsli. Astaghfirullah, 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 Allahümə əntəsələm və minkə sələm, təbarək deyətəl kəlali və l-iqram. Və s. və ilə axır, yəni bilətləri sahibi anda qutarmaq olmur. Cümə günü azandan sonra Peyğəmbər s.ə.v. salavat demək. Məsələn, bu bilət necə yaranıb? Deməli, Osmanlı həmin kitaba müraciət eləsəz, orada ad-ba-ad, il-ba-il hamısı var. Osmanlı xəlifələrindən biri oğlu ölür, bütün xilafətdəki məsidlərə əmrləyir ki, hər gün cümə günü azandan sonra mənim övladım üçün ruhuna dua eləyir. Ki, azandan sonra edilən dua məqbuldur. Bütün xilafətdə bu yayılır. Cümə günü azandan sonra hamısı o xəlifənin qohumu üçün dua edirlər. Bu xəlifə əbədi deyil axı. Getdi, başqa xəlifə gəlir. Başqa xəlifə gəlir, o da razı deyil axı. Bu özü xilafətdə, kresloda ola-ola, taxtda ola-ola, ondan qabaq ki, gələn xəlifənin qohumu üçün bütün xilafət məsidlərində cümə günü cəmatın olduğu yerdə azandan sonra dua edilsin. Həm də istəmir bunu yığışdırsın, çünki deyəcəklər ki, özündən qabaqçında düşmənçiliyi var. Onun qohumuna edilən duanı Peyğəmbərə dua ilə əvəzləndirir. Yəni, bidəti bidətlə dəyişir və o günümüzə səndə gəlir. Azandan sonra Peyğəmbərə salavat. Baxma ki, azandan sonra Allah olsun salavat deyə bilərsən. Yəni, o cür səsli formada gəlməsi bu cürdür. Və ya, məsələn, zikirlər fərz namazından sonradır. Ümumiyyətlə, namazın bütün zikirləri fərz namazından sonradır. Bunlar isə fərzdən sonra sünnəni qılırlar, zikirləri saxlayırlar sünnədən sonraya. Bu bidət də Osmanlıların vaxtında çıxdı. Necə? Gördülər ki, cəmaat fərzi qılır, fərzi qılandan sonra hamı gedir evinə. Belə baxanda evinə gedməlidir də. Neynə məlidir? Oturmalıdır, məsciddə yatmalıdır. Və sünnə ilə kişinin qıldığı ən fəzilətli namazlar evdə qıldığı namazlardır, fərz namazlarından başqa. Bu dəlil ki, sünnəni evdə qılmaq özü sünnədir və savabdır. Həmçinin evlərinizi qəbristanlığa çevirməyin. Niyə? Çünki qəbristanlıqda namaz qılınmır. Sən evdə də namaz qılmasan, qəbristanlığa bənzətdir.
Yəni qəbristanlığa çevirmir. Evlərdə namaz qılar. Bunlar isə cəmaatı, yəni sünnə namazını da məsciddə qılsınlar deyə zikri atdılar sünnədən sonraya. Ki cəmaat məcbur olsun, sünnəni məsciddə qılsın. Yaxşı, sünnə zikirləri niyə möhkəm elədilər? Bəhanə gətirdilər ki, məsciddə təzə gələnlər var. Onları öyrətmək lazımdır. İndi də belə deyirlər. İndi belə deyirlər. Deyir, məsciddə təzə gələnlər var. Biz eləyirik ki, onlar öyrənsinlər. Mənasız şey. Və Allah Rəsulu deyir ki, kullu bidətin dalal. Hər bidət zəlalətdir. Hər bidət. Yəni elə bir bidət yoxdur ki, zəlalət olmasın. Bu dərs sizə ixlasla.com saytı tərəfindən təqdim olundu.